Cəlilabadda itkin düşmüş 18 yaşlı kız tapılıb. Oxuaz xəbər verir ki, rayon sakini N. Zeynalovanın mayın 17-sində yaşadığı evdən çıxaraq naməlum istiqamətə getməsi ilə bağlı polisə müraciət daxil olub. Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri axtarış tədbirləri nəticəsində onun Tovuz rayonunda olduğu müəyyən edilib. O, ailə qurmaq məqsədilə könüllü şəkildə getdiyini bildirib.